Salam, hər vaxtınız xeyirli olsun. Kanalıma xoş gəldiniz. Deməli, bu gün mən 11-ci sinif şagirdləri üçün buraxılış imtahanı modelinə uyğun mətn tapşırıqları, yəni test toplusundakı bu mətn tapşırıqlarından olan Platona inanmaq olarmı mətninin izahını verəcəm. Beləliklə, əziz 11-ci sinif şagirdləri, oxuyaq mətni və sualları cavablandıraq. Platona inanmaq olarmı? Atlantida ilk dəfə qədim Yunan mütəfəkkiri Platon tərəfindən qeyd edilən əfsanəvi ada və ya qitədir. Platon Atlantida faciəsi haqqında məlumatları babasından, onun isə Misir rahiblərindən eşitdiyini bildirərək yazır. Dəhşətli zəlzələ və su basması nəticəsində bizim ordumuz bir gün və gecə ərzində torpağa gömüldü. Atlantida adası da dənizin dərinliklərində. Nöqtələr, biz özümüz onu tamamlamalıyıq. Bəşər tarixinin sonrakı dövrlərində də Atlantidanın taleyinə elm adamları maraq göstəriblər. Onların bəziləri Atlantidanın ağır nəticələrə səbəb ola bilən fəlakətli təbiət hadisəsi nəticəsində məhv olması ilə bağlı Platonun görüşlər sistemini onun uydurması sayırdılar. Platonun Atlantida barədə məlumatlarına ciddi yanaşaraq elmi araşdırmalar aparanlar da yox deyil. 1882-ci ildə Atlantida su basma öncəsi dünya əsərini qələmə alan Ignatius Donnelli hətta Atlantologiyanın atası sayılır. O, Platonun reallıqda mövcud olmuş nəhəng adanı təsvir etməsi haqqında mülahizə irəli sürmüşdür. Donnellinin davamçılarından olan William Scott Elliot 1896-cı ildə yazdığı Atlantida tarixi adlı əsərində bu ada haqqında daha dolğun məlumat verməyə çalışır. Scott Elliot tərəfindən tam həqiqət kimi təqdim olunan konsepsiyaya görə Atlantida bizim eradan yüzlərlə min il əvvəl yüksək inkişaf səviyyəsinə çatmış sivilizasiyaya malik olub. Bu qitə Atlantik okeanın böyük bir hissəsini tuturmuş. Scott Elliot bu qitəni çökdürən 4 fəlakət müəyyən edib. İlk kataklizm təxminən 800 min il əvvəl baş verib. Nəticədə Amerika materiki bu nəhəng qitədən ayrılıb. İkinci geoloji fəlakət 200 min il əvvələ təsadüf edir. Atlantida ikiyə bölünür. Daha dəhşətli üçüncü kataklizm isə 80 min il əvvəl baş verib. Ancaq bu dəfə də Atlantida öz mövcudluğunu qoruyub. Nəhəng Atlantida sadəcə adaya Poseidonidaya çevrilib. Platonun haqqında danışdığı Atlantidada əslində onun kiçik hissəsi olan Poseidoniyadır. Bu ad nə gəliz aday Allah, Poseidonidadır. Nəhayət, eradan əvvəl 9564-cü ildə 4-cü və sonuncu fəlakət baş verib. Okean Atlantidanı həmişəlik olaraq udub. Bunun nəticəsində planetimizin müasir quru və dəniz sərhədləri indiki görünüşünü alıb. Scott Elliot məlumat verir ki, Atlantidanın qızıl əsrinin sonunda reaktiv aviasiya sahəsi yüksək inkişafa çatmışdı. Əlbəttə, belə mükəmməl aparatlara malik olsaydılar, Atlantlar fəlakətdən qaçmağa cəhd göstərərdilər. Ancaq, ali təbəqənin təmsilçilərinin Amerika və Afrikaya, eləcə də kosmik raketlərlə başqa planetlərə, Venera, Marsa pənah apardıqları barədə iddialara rast gəlinir. Göründüyü kimi, Atlantida haqqında çoxsaylı və müxtəlif mülahizələr mövcuddur. Bu mülahizələr hər bir halda belə bir adanın doğrudan da mövcud ola biləcəyindən xəbər verir. Ancaq bəşər övladı Atlantida müəmmasını açmaq üçün hələ də etibarlı maddi sübutlara sahib deyil. Belə, mətni oxuduq, məzmunla tanış olduq, indi gəlin suallarımızı cavablandıraq. Birinci sual. Deyir ki, mətni genişləndirə bilən cümlələrə əsasən uyğunluğu müəyyən edin. Biz bilirik ki, mətn 3 tərkib hissədən ibarətdir. Giriş, əsas, nəticə. Adətən birinci abzas giriş, ortalar əsas hissə, sonuncu abzas nəticədir. İndi biz uyğunlaşdırmalıyıq ki, biz bu cümlələri, verilmiş cümlələri, variantlarda verilən cümlələri hansı mətnin hansı tərkib hissəsinə uyğun ola bilər. Baxaq görək girişə bu verilənlərdən hansını uyğunlaşdıra bilərik. Biz oxuduq girişi, bildik ki, orada Platondan danışır ki, hə, Platon Atlantida faciəsi haqqında eşitdikləri ki, yəni belə yazılı məlumat deyil, eşitdiklərinə, babasından eşitdiklərinə, nə bilim, babası da Misir rahiblərindən eşitdir. Yəni, onlara əsaslanaraq Atlantida ilə bağlı məlumat verir, fikri var. Bunu oxuduq. İndi görək, buna nəyi artıra bilərik? Baxaq görək. Əgər bir-bir variantları, yəni A, B, C, D, E variantlarını gözdən keçirsək, diqqətlə oxsaq, başa düşərik ki, burada D variantını biz girişə uyğun edə bilərik.
Burada deyir ki, Atlantların yaşadıkları ərazini böyük filosof öz əsərində dəqiq məkan göstərmir. O, yalnız indiki Cəbəllütariq boğazının ətrafını nişan verməklə kifayətlənir. Niyə məhz D variantını girişə artıra bilərik? Əvvəla, böyük filosof deyirsə, bu Platondan danışır. Mətnində gördük, yaxud birinci Platondan danışır. Demək ki, ona görə götürərəm və birinci abzası artıraram. Daha doğrusu, girişə yəni. İkinci bir məqam da ki, deməli, görürsünüz, burada dəqiq məkan göstərilmir. O, yalnız Cəbəllütariq. Axı, biz burada oxuduq ki, Platon eşitdiklərinə əsasən məlumat verir. Yəni, dəqiq bir şey yoxdur. O, sadəcə eşitdiklərinə əsasən deyir. Ona görə də birə artıra bilərik, yəni girişə artıra bilərik D variantını. Həm məlumatlar dəqiq deyil ona görə. Düzdür, indi biz əsəri oxuduq, daha doğrusu mətni oxuduq, gördük ki, onun davamçıları, onun davamçıları deməyək, onun tərəfdaşları da olubdur. Onun fikrinə razı olmayanlar da var. Yəni, müxtəlif fikirlər var axı Atlantida ilə bağlı. Amma Platonun dediklərini təsdiqləyənlər də var ki, bununla bağlı əsərlər də yazıblar. Donelli, sonra nə bilim, William Scott Elliot və s. Bunlar da məlumat veriblər, amma onlar heç olmasa Platonla müqayisədə müəyyən qədər bir faktlara əsaslanaraq məlumat veriblər. Amma Platon eşitdiyini, bildiyini sadəcə yazıb. Yəni, bir filosof sözünə görə ki, Platondan danışır, bir də ən önəmlisi də, yəni, tam dəqiq məlumat verilmədiyinə görə, dəqiq məkan göstərilmir falan filan, demək ki, bu girişə aid ola bilər. Bir də girişə aid eləyə bilərik E variantını. Deyir, günümüzdə Atlantida barəsində eşitməmiş insana nadir hallarda rast gəlmək olar. Yəni, mövzu Atlantidadırsa, lap belə deyərdim, girişi bu cümlə ilə başlamaq olar. Məsələn, lap birinci, ən başda. Günümüzdə Atlantida barəsində eşitməmiş insana nadir hallarda rast gəlmək olar və bunun davamı ilə də başlayar Atlantida haqqında məlumat verir. Demək ki, E variantında biz girişə aid edə bilərik. Hətta mən deyərdim ki, birinci cümləsi ola bilərdi girişin. Sonra, baxaq görək, əsas siyə nəyə artıra bilərik bu verilən variantlardan? Əsas siyə burada biz B variantını artıra bilərik. Niyə? Hesab edirdilər ki, Platon bu uydurması ilə gələcək nəsillərə öz həmvətənləri haqqında deməli, mifik qəhrəmanlıq tarixi hədiyə etmək istəyib. Biz gördük ki, bax, bu əsas hissələrdə, bax, Rum rəqəmi ilə bu iki rəqəmi yazılan yerlərdə də, bax, görürsünüz, burada deyir ki, təbiət, baxın, burada deyir ki, onların bəziləri Atlantidanın ağır nəticələrə səbəb ola bilən fəlakətli təbiət hadisəsi nəticəsində məhv olması ilə bağlı Platonun görüşlər sistemini onun uydurması sayırdılar. Uydurma, hə? Burada da, bax, bu iki Roma rəqəmi ilə ki, iki yazılı var. Görürsünüz, burada uydurma, həbə burada, uydurmadan danışırmı? İndi gəlin, B variantını oxuyaq. Demək, deyir ki, mifik qəhrəmanlıq tarixi hədiyə etmək istəyibdir uydurması ilə. Burada da uydurma, burada da uydurma. Demək ki, əsas siyə artıra bilərəm B-ni və C-ni də artırmaq olar əsas siyə. Çünki suyun altında qalmış Atlantida, bax, görürsünüz, burada görürsünüz, bax, o Roma rəqəmi ilə 4 yazılmış yerdə, orada biz görürük ki, kataklizmlər nəticəsində, yəni Atlantida çöküldü və bununla bağlı burada su məsələsi ilə də bağlı məlumat var. Əgər diqqətlə oxusaq, yenidən, burada göstərir, okean Atlantidanı həmişəlik olaraq udub, 4, Roma rəqəmi ilə 4 yazılan yerlərə bir diqqət eləsəz, suyun altında qalmış Atlantida, görsünüzmü? Yəni, okean Atlantidanı həmişəlik olaraq udub. Demək ki, bunu da bu hissələrə artırmaq olar. Ona görə də BC əsas C artırılır. İndi bir şey də deyək da. Deyək ki, lab girişə DE artırıldığını hələ bilmirik, təxmin eləyə bilmirik. Axı, mümkün deyil ki, başa düşməyək ki, B variantı, C variantı əsas C-yə aiddir. Çünki biz B variantında uydurmanı görürük, burada da uydurma var. Roma rəqəmi ilə 2 yazılmış yer ki, burada birinci abzas deyil deyə, təbii ki, bu mətnin əsas hissəsidir. Və eləcə də biz yenə də o əsas hissə də Roma rəqəmi ilə 4 yazılmış yerdə oxuduq və gördük ki, okean Atlantidanı udub, düzdür. Və ona görə də burada da, yəni C variantında da su altında qalmış Atlantidadan danışırsa, deməli, mən bunu əsasə aid eləyə bilərəm. İndi əsasa aid olan diqqətlə, əgər fikir versəydi, diqqətlə oxusaydı və müəyyən eləsək ki, BC əsasa gedir, gəlin variantlara baxaq. Görək, harda 2-yə BC, hansı variantlarda var? 2-yə BC yalnız A variantında var. Yəni,
Əminik 2-yə biləcək və salam, tapdıq cavabı. Çünki başqa variantlarda 2-yə biləcək deyə bir şey yoxdur. Demək ki, burada cavab A variant. Amma yenə də istənilən halda biraz da əsaslandıraq da, yəni niyə biləcək, bunu dedik və nəticəyə baxaq görək nəyi artıra bilərik. Nəticəni diqqətlə oxusaq, baxın orada deyir ki, göründüyü kimi Atlantida haqqında çoxsaylı və müxtəlif mülahizələr mövcuddur. Bu mülahizələr hər bir halda belə bir adanın doğrudan da mövcud ola biləcəyindən xəbər verir. Bax, məsələn, bunun davamı ilə də hətta Atlantida şəhərinin su altında batdığı güman edilən ərazidə aparılan sualtı araşdırmalarda okeanın dibində sıralanmış böyük daşların insan əli ilə sıralanması burada həqiqətən də vaxtı ilə sivilizasiyanın olmasını düşünməyə əsas verir. Baxın, xəbər verir, əsas verir, fikirlər bir-birini tamamlayır. Ona görə də A variantını da, yəni biz nəticəyə aid edə bilərik. Yəni, ora əlavə edə bilərik. Xəbər verir, əsas verir, mülahizələr müxtəlif. Ona görə də düşünürəm ki, nəticə aid eləmək olar A variantını. Yəni, burada cavabımız oldu A variantı. Birə deyəyim, demək, 2-yə B, C və 3-ə də A. Deyərdim ki, bu mətnində elə ən çətin sualı da birinci sualı idi. Yəni, təbii ki, biz bunun bütün abituriyentlər üçün demirik. Yəni, uşaqlar amma baxırdın ki, hə, çətinlik çəkirlər bu sualda. İkinci suala baxaq. Deyir ki, Poseidonidanın məhv olmasından əvvəl Atlantidada baş verən kataklizmlər üçün ortaq nəticələr. Bax, bu Poseidonida bununla bağlı məlumat hardadır? Baxın, yenə də bax bu Roma rəqəmi ilə 4 yazılmış abzasda. Hə? Gəlin, baxaq görə. Bu Poseidonidanın məhv olmasından əvvəl, yəni bax bura qədər nələr olub, nə baş veribdir? Və burada bilirik, kataklizmlər baş verib. Amma bu kataklizmlər nəticəsində nə olubdur? Bu hissəyə qədər oxusaq, yəni bura qədər, yəni bu 4-dən bura qədər oxusaq, Roma rəqəmlə 4 yazılan yerdən, biz görərik ki, orada verir ki, ilk kataklizm təxminən 800 min il əvvəl baş verib. Nəticədə Amerika materiki bu nəhəng qitədən ayrılıb. Hə? İndi Amerika o nəhəng qitədən ayrılıbsa, onda biraz ərazi kiçilib. Bunu götürə bilərikmi? Bəli. Deməli, bir olar. Ərazinin yox olması, o, Poseidoniyadan sonradır da. Yəni, Poseidoniyanın məhv olması, ərazinin yox olması, o sonradır. Axırlardadır. Baxın, həmin o Roma rəqəminə 4 yazılmışın axırlarındadır. Bu, 5-ə tərəf. Yəni, görsən, deyir ki, həmişəlik udub. Oralardadır. Yəni, bu, sonradır. Bizə deyir, ona qədər olanları ta. Sonra, ona görə kini götürmürük. Su basma. Su basma da, yəni soru oldu da. Bu birinci kiçik hissə olan, burada deyir ki, Platon haqqında danışdı Atlantidada əslində ilə onun kiçik hissəsi olan Poseidoniyadır. Sonra deyir, nəhayət eradan əvvəl 9564-cü ildə sonuncu fəlakət baş verdi. Okean Atlantidanı həmişə rəcəyə uddu. Deməli, su basma olubdur. Bu su basma soranın işidir da, yəni bu Poseidoniyanın məhv olmasından əvvəl aid deyil axı. Sonra dəniz sərhədlərinin müasir formada müəyyənləşməsi. Yenə də bu hissələri oxuyuruq, belə bir məlumat yoxdur. Quru sahəsində dəyişiklik. Bəli, quru sahəsində dəyişiklik olubdur. Hansı dəyişiklik olubdur quru sahəsində nəticədə? Məsəl üçün, bax, deyir ki, yenə də bu hissələrdə, bax, deyir ki, ikinci geoloji fəlakət 200 min əvvələ təsadüf edir, Atlantida ikiyə bölünüb. Daha dəhşətlisi üçüncü kataklizm 80 min əvvələ baş verib, ancaq bu dəvədə Atlantida öz mövzudunu qoruyub, nəhək Atlantida sadəcə adaya, Poseidoniyaya çevrilibdir. Yəni, bütün bu məlumatlar ona əsas verir ki, biz deyək ki, burada dəyişiklik olub. Yəni, hələ batmayıbdır da, yəni sadəcə quru sahəsində dəyişiklik olub. Nə bilim, gah Amerika ondan aralandı, yəni bunun hamısı bu Poseidoniyaya qədərdir. Belə, ona görə də burada doğru cavabımız nə olar ikinci sualda? Hansılar baş veribdir? Nəticədə olanlar hansı variantlardadır? C variantında, yəni 1 ilə 5-i götürürük. Məsələn, quru sahədə dəyişiklik, yəni Atlantida 2-yə bölünür. Ən azından bunun özü də bir dəyişiklikdir. Sonra 3-ə baxaq. Mətnə əsasən cədvəldəki uyğun fikirləri tapaq. Baxaq, doğrunun altından doğru, yanlışın altından yanlış, ehtimalın altından ehtimalı tapaq. Deyir ki, kataklizmlər yer kürəsində ciddi dəyişikliklər etməyə qadirdir. Hə, doğru məlumatdır. Yəni, biz yenə də bunu, bax, bu kataklizmlərlə bağlı harda məlumat verir? Roma rəqəmlə yazılmış 4-də. Gördünüzmü? Amerika bundan ayrıldı. Ondan sonra nələr baş verdi?
Atlantida öz mövcudluğunu, nəhəng Atlantida Poseidoniyaya çevrildi. Yəni, kataklizmlər nəticəsində ciddi dəyişikliklər baş verdi. Məlumat var, bu doğrudur. Cavabınızın biri bir olar. Sonra ikiyə baxaq. Platon məlumatlarına yazılı mənbələrə, məlumatlarında yazılı mənbələrə əsaslanır. Xeyr, girişi oxsa, Platon Atlantida faciəsi haqqında məlumatları babasından, onun isə Misir rahiblərindən eşitdiyini bildirir. Yəni, yazılı mənbələrə əsaslanmır, o şifahi eşidib və biz də bu məlumatları əldə eləmişik. Ona görə də ikini götürmürük. Yanlışa baxaq, tədqiqatçılar Atlantidanın yoxa çıxmasının tədrici proses olduğunu söylərlər. Əlbəttə, biz gördüyək ki, kataklizmlər nəticəsində görnəcədə və 4 dəfə fəlakət baş verir və tədricən, axırda, ən axırda çökür. Yavaş-yavaş, tədricən olub bunlar. Bu doğrudur, amma götürüb yanlışla verir. Onda biz bunu qəbul eləmirik. İndi gəlin belə deyək. 2 isə A variantı getdi, E variantı getdi, C variantı getdi. 3 isə B variantı da getdi. Harada 3, 2 görürük, çıxırıq da variantlardan. Avtomatik cavab qalır D variantı. Amma yenə də baxaq. Deyir ki, günümüzdə mövcud olan bir neçə materikin yaranmasının Atlantidanın məhvinə səbəb olan sonuncu kataklizmdən qaynaqlandığı göstərilir. Sonuncu kataklizm çökməsidir də, okeanın onu udmasıdır. Yəni, okean onu udandan sonra deyir ki, uddu, bunun nəticəsində planetimizin müasir quru və dəniz sərhədləri indiki görünüşünü alıb. Belə deyil. Amma demir ki, bir neçə materik yarandı. Hə? Yəni, bir neçə materikin yaranmasının Atlantida məhvinə səbəb olan sonuncu kataklizm qaynaqlandığını göstərir. Bu, bunun səbəbi deyil axı. Belə bir məlumat yoxdur axı mətində. Bu, yanlışdır. Haqlı olaraq yanlışda verildiyinə görə biz bunu doğru cavab kimi qəbul edirik. Cavabın biri olur 4. O ki, qaldı ehtimala. Atlantida elmi əsərlərə mövzul. Bəli, məsələn, Scott Elliot, o da elmi əsər yazıb bundan bağlı. Sonra o birisi, Donnelly, o da əsər yazıb. Ona görə də bu bir faktdır. Bu ehtimal deyil. Götürmürük. Atlantida, Atlantik okeanda mövcud olmuş qitədir. Yəni, biz mətni oxuduq və gördük ki, bəli, belə düşünürlər. Hələ də tam dəqiq məlumat yoxdur. Müxtəlif mülahizələr var. Yəni, amma belə düşünənlər var. Ona görə də bu ehtimaldır. Bu bir fakt deyil. Tam sübutunu tapmamış belə mülahizələrdir, fikirlərdir. Bu bir ehtimaldır. Ona görə də burada cavabımız olur nə? D variantı. 1, 4, 6. Davam edək. Dördüncü suala baxaq. Atlantida ilə bağlı hansı fikir mətndə əksini tapmamışdır? Deyir ki, Atlantida təxminən 12 min öncə okeana qərq olub. Bax, burada demir ki, 9564-cü ildə 4-cü sonuncu fəlakət baş verdi. Okean Atlantidanı uddu. Belə deyək də, məsələn, 2024-dən çıxsaq, 9564-də elə təxminən 11 min nə qədər alınır, elə o da təxminən 12 min öncə eləyir də. Deməli, bu doğru fikirdir. Kataklizmlərdən əvvəlki Atlantidanın ayrılan böyük bir parça indi də mövcuddur. Məsələn, ondan ayrılan nə deyir? Kataklizmlərdən əvvəlki Atlantidadan ayrılan böyük bir parça mövcuddur. Amerika əvvəlki kataklizmdən əvvəlki Atlantida, sonra kataklizm oldu. Hə, ondan bir parça ayrıldı. O da haraydı? Amerika. Amerika bu gün də mövcuddur. Deməli, bu da düzdür. Amerika Atlantidadan ayrılmasına baxmayaraq onun koloniyasıydı. Belə bir fikir yoxdur axı. Bax, Amerika ilə bağlı məlumat mətndə yenə də o 4 rəqəmi olan yerdədir, Roma rəqəmi ilə. Yoxdur, belə bir məlumat yoxdur ki, Amerika Atlantidadan ayrılmasına baxmayaraq onun koloniyası belə bir məlumat yoxdur deyə bir elə öz əksini tapmayıb bu fikir. Demək ki, burada cavabımız olar C variantı. Atlantida yüksək texnoloji inkişafına nail olmuşdur. Bu isə 5-ci, Roma rəqəmi ilə 5 yazılan yerdədir. Orada deyir ki, Scott Elliot məlumat verir ki, Atlantidanın qızıl əsrinin sonunda reaktiv aviasiya sahəsi yüksək inkişafa çatmışdı. Nə bilim, sonra ali təbəqənin təmsilçilərindən Amerika və Afrika eləcə də kosmik raketlərlə başqa planetlərə getmələri falan filan. Təbii ki, bu məlumata əsaslanaraq yüksək texnoloji inkişaf görürsünüz, deyir, reaktiv aviasiya sahəsi inkişaf eləmişdir. Deməli, belə bir məlumat var. Deməli, deyir, düzgündür. Edə. Atlantlar başqa planetlərlə əlaqə yarada bilirdilər. Hə, burada da yenə o 5 Roma rəqəmi ilə 5-ci yazılmış yerdə, mən də 5 deyirəm, əslində Roma rəqəmlərinə 4, 5 demək düzgün deyil axı. 4-cü, 5-ci, üzr sayın. 5-cidə orada məlumat var, orada verir ki, ancaq ali təbəqənin təmsilçilərinin Amerika, Afrika, eləcə də
kosmik raketlərlə başqa planetlərə, Venera, Marsa pənah apardıqları barədə iddialara rast gəlinir. Yəni, başqa planetlərə, yəni Veneraya, Marsa pənah apardıqlarla bağlı fakt bu mətndə məlumat var. İndi, yəni, belə bir iddialar var. Yəni, mətnə əsasən belə bir məlumat var. Ona görə də biz eyni səhv kimi götürə bilmərik. 5-ci suala baxaq. Mətndə nöqtələrin yerinə uyğun gələn məcazi mənalı ifadəni müəyyən edin. Hə, indi bizdə burada birinci abzasda, yəni girişdə, bəyək oxuyanda da nöqtələr, hansı ki biz ora öz sözümüzlə oranı tamamlamalıydıq orada, fikri tamamlamalıyıq, bitirməliyik. Atlantida adası da dənizin dərinliklərində nə yazaq? Məcazi nə götürək? Götürək ki, gözdən itdi. Qərb oldu desək, yox, bu məcazi olmur. Gözdən itdi. Təbii ki, bu məcazidir. Yoxa çıxdı. Təbii ki, bu məcazidir. Özünü itirmək məcazidir, amma nə dərəcədə düzgün olar, durub desəm ki, Atlantida adası da dənizin dərinliklərində özünü itirdi. Alınmır axı, məntiqsiz bu nə idi belə? Nə bilim, Atlantida adası da dənizin dərinliklərində yaddan çıxdı. Alınmır axı, olmaz axı. Yəni, Atlantida adası dənizin dərinliklərinə qərq olub, amma qərq olub həqiqi mənadadır deyə onu götürmürük. Uyğun gələn dənizin dərinliklərində gözdən itdi və yoxa çıxdı. Uyğun gələn budur. Cavabımız olar E variantı. Məcazi mənalı ifadələr. Ona qalsa yaddan çıxdı da məcazidir, özünü itirdi də sadəcə kontekstdə uyğun deyil, o mənanı vermir axı. Yəni tamamlama mənanı vermir deyəndə o cümləni o sözlərlə tamamlamaq, o ifadələrlə tamamlamaq düzgün alınmaz. Sonra 6-cı suala baxaq. Nə deyir? Deyir, tünd qara hərflərlə verilmiş sözlərin şərhinə uyğun mətnin 2-ci abzasında ifadələr işlənmişdir. Həmin ifadələri yazın. Tünd qara hərflə burada nə verib? Burada verib konsepsiya, tünd qara hərflə, bir də kataklizm veribdir. İndi biz konsepsiyanın ifadə etdiyi mənanı və kataklizmin ifadə etdiyi mənalar, baxaq görək 2-ci abzasında belə bir ifadələr varmı? Ümumiyyətlə, kataklizm nədir? Fəlakətli təbiət hadisəsi. Konsepsiya nədir? Görüşlər sistemidir. Gəlin, görək, 2-ci abzasda görürük belə bir şeylə. Əslində, məsələn, təbii ki, imtahanda kimdir biz o şəraiti yaradan abituriyentlərə ki, o götürsün, internetdə istifadə eləsin. Amma əgər bu ev tapşırığıdırsa, tapa bilmirsənsə, araşdır, bax, izahı lüğətdə, kataklizm, konsepsiya, gör nədir mənası? Sonra axtar onu 2-ci abzasda. Baxaq, görək. Hə, deyək, fəlakətli təbiət hadisəsi 2-ci abzasda. Fəlakətli təbiət hadisəsi. Demək, əgər siz kitaba baxırsınızsa hal-hazırda, bu qaytaraq mətnə, baxın 2-ci abzasda fəlakətli təbiət hadisəsi. Bu nə deməkdir? Bu, kataklizm deməkdir. Kataklizm deməkdir və o birisi də hansıydı? Konsepsiya. Konsepsiyada nə deməkdir? Görüşlər sistemi. Görək, varmı belə bir şey burada? Hə, deyək, Platonun görüşlər sistemi. Aha, demək ki, bu sözlərin izahı var. Onda nə edirik? Yazırıq ki, kataklizm, qarşısına xətt qoyub yazırıq fəlakətli təbiət hadisəsi, həmin cümləni lapora köçürdürük və konsepsiya yazırıq, görüşlər sistemi o cümləni 2-ci abzasından götürürük, köçürdürük, yoruq. Bu da olur bizim cavabımız. 7-ci suala baxaq. Görək nə deyir 7-ci sualda? Deyir ki, Yunan, German, Slavyan, Çin, Hindu və digər xalqların qədim mifoloji rəvayətlərində ot saçan və səsküylə uçan nəhəng əjdahalar, eləcə də qeyri-adi təsvirli cisimlər barədə rast gəlinən çoxsaylı məlumatlar konsepsiyaya görə Atlantida sivilizasiyasının texnoloji inkişafı haqqında öz təsvirini dəyişmiş dumanlı təsəvvürlərdir. Deyir, bu müddəanı, yəni bu tezisi mətnin neçənci abzası ilə əlaqələndirmək olar? Bunu biz 5-ci abzasla əlaqələndirə bilərik. Çünki uçan nəhəng əjdaha mifologiyaya görə. Bunu da belə deyək, biraz bu müasir dövrlə əlaqələndirsək, sivilizasiya ilə bağlı. Bax, görürsünüzmü, burada reaktiv aviasiya sahəsi yüksək inkişafa çatmışdır. Texnoloji inkişafdır da. Demək ki, 5-ci abzasda da bundan danışır, texnoloji inkişafdan. Və həmin bu 7-ci sualda da bu texnoloji inkişafdan danışır deyə biz neyniyərik? Biz bunu əlaqələndirərik həmin o ilə dediyimiz 5-ci abzasına. Yəni, yenə təzdənən suala bir də diqqətlə baxaq ki, tam dəqiq olsun. Cavabımız bircə dəqiqə. D
Demək, nə deyir bizə? Sual bir də baxaq. Deyir ki, Yunan, German, Slavyan, Çin, Hindu və digər xalqların qədim mifoloji rəvayətlərində ot saçan və səs küylə uçan nəhəng əjdahalar, eləcə də qeyri-adi təsvir cisimlər barədə rast gələn çoxsaylı məlumatlar konsepsiyaya görə Atlantida sivilizasiyasının texnoloji inkişafı haqqında öz təsvirini dəyişmiş dumanlı təsəvvürlərdir. Bəli, 5-ci abzasla əlaqələndirə bilərik biz bunu. Ona görə ki, bax orada yenə deyirəm, o miflər, burada mif olaraq nə deyir? Uçan nəhəng əjdaha. O mifdir. Burada 5-də də reaktiv aviasiya. Hə? O da uçur da, təyyarə uçur, kosmik gəmi uçur. Deməli, biz bunu nəyə bilərik? Həmin o mifoloji əjdahaları 5-ci abzasda verilən reaktiv aviasiya ilə yəni uyğunlaşdırarıq və deyərik ki, kosmik gəmilərlə əlaqədar da, yəni bununla bağlı ortaya çıxmış bir fikirdir. Bu formada əsaslandıra bilərik ki, hə, bu 5-ci abzasa uyğundur. Yəni, bu müddəanı bu faktla sübut edə bilərik, əsaslandıraraq. Və 5-ci abzasla əlaqələndirərik, sübut edə bilərik, yox, əlaqələndirərik. Əsaslandırmamızda ki, dedik, reaktiv aviasiya sahəsi yüksək inkişafa çatmışdır. Burada da inkişafdan danışır, burada da, deməli, bu ifadələrə əsaslanıb, deyərik ki, 5-ci abzas. 8-ci suala baxaq. Elir Venn diaqramında dolduraq. Aha, Ignatius Donnelly, William Scott Elliot. Görək, bunlar nə ariflər? Mətnə baxaq da, qaydaq mətnə, o məlumatlara baxaq, oxuyaq və orada nə varsa onu da götürək, bax, həmin bu Venn diaqramında boşluqları dolduraq. Məsələn, Ignatius Donnelly ilə bağlı hansı məlumatlar əldə elədik? Gəlin bir mətnə baxaq, görək, nə verib onunla bağlı? Deyək, bax, 1882-ci ildə Atlantida su basması öncəsi dünya əsərini qələmə alıb. Hə? Bunu ora qeyd eləyə bilərik. Bu bizə bu cümləni qeyd eləyə bilərik ki, Ignatius Donnelly 1882-ci ildə Atlantida su basma öncəsi dünya əsərini qələmə almışdır. Sonra, ikinci bir məlumat, o Platonun reallıqda mövcud olmuş nəhəng adanı təsvir etməsi haqqında mülahizələr sürmüşdür. Bu ikini götürək yazaq birinciyə, yəni Donnelly-yə. Sonra William Scott Elliot ilə bağlı məlumatlara baxaq və yazaq ora. Nə oxuyuruq buradan? Bir de bu cümləni. William Scott Elliot 1890-cı ildə yazdığı Atlantida tarixi adlı əsərinin bu adı haqqında daha doğrun məlumat verməyə çalışıb. Hə, Scott Elliot tərəfindən tam həqiqət kimi təqdim olunan konsepsiyaya görə Atlantida bizim yerdə düz indi bu Venn diaqramı bu boyda uzun cümləni yerləşdirmək biraz düzgün alınmaz. Onu siz biraz qısaldılmış formada yazsaz daha yaxşı olar. Hə? Yəni, kəsə konkret, 1882-ci ildə Atlantida su basma öncəsi dünya əsərini qələmə alıbdır. Ondan sonra onu Atlantologiya atası adlandırırlar. Görürsünüzmü? Bax, bu cümləni yazdıq birinciyə. Ondan sonra ikinciyə, Eliota nə yazaq? Yazaq ki, 1890-cı ildə Atlantida tarixi adlı əsər yazıbdır. Ondan sonra kataklizmləri o məyən eləyib axı. Baxın, Scott Elliot bu qitəni çökdürən 4 fəlakət müəyyən edir. Bu cümləni də köçürdə bilərik. Scott Elliot bu qitəni çökdürən 4 fəlakət müəyyən edir. Sü, yazdıq. Ortağa nə yazaq? Ortağa da yazaq ki, Atlantida haqqında əsər yazıblar. Və hər ikisi Atlantida ilə bağlı araşdırmalar aparıb əsər yazıblar. Məsələn, beləcə biz Venn diaqramını tamamlamış olarıq. 9-cu suala baxaq. Mətnində əvvəlində işarə qoymuş sözlər əsasında cədvəli doldurun. Baxaq. Demək, sözün üslubi funksiyası. Ümumiyyətlə, sözlərin üslubi funksiyası deyəndə nə istəyir? Bax, testlərdə mətnin üslubi xüsusiyyətlərini göstərir başqa şeydir. Biz rast gəlirik da mətnlərdə. Misal üçün, əgər bu publistik üslubda yazılmış bir mətndirsə, orada biz o publistik üsluba aid xüsusiyyətlər yazmalıyıq. Amma, yəni demək istədiyim odur ki, üslubi xüsusiyyət başqa şeydir, üslubi funksiya başqa şeydir. Üslubi xüsusiyyət deyəndə mətnin üslubunun xüsusiyyətlərini yazırsan. Misal üçün, əgər o mətn bədii üslubdadsa, yazırsan ki, məcazilik, obrazlıq, ekspressivlik, emosionallıq özünü göstərir. Nə bilir, publisistikdir, yazırsan ki, müxtəlif mövqələrin maraqları əks etdirir, kütləvi anlaşıqlıdır, məlumat xarakterlidir, ictimai nitq formasıdır. Yəni, amma sözlərin üslubi funksiyasını göstər deyəndə iki funksiya var. Poetik funksiya, informativ funksiya. Informativ funksiya həqiqi mənadır, poetik funksiya isə məcazi mənadır. Demək, qarşısında işarələr qoyulmuş bu sözlər informativdirmi, poetikdirmi yazırıq birinci boşluğa, sonra cümlədə fərqli funksiyada işlər. Poetikdirsə, informativ funksiyada işlədək. İnformatikdirsə mətndə, o zaman poetik funksiyada işlədək. Yəni, həqiqidirsə, məcazi mənada işlədək növbəti xanada,
məcazidirsə, o zaman növbəti xananda həqiqi mənada işlədi. İndi hansı sözlərdir? Demək, üçbucaq işarəsi olan nəhəng ada. Nəhəng ada. Baxaq görək, bu nəhəng ada həqiqi mənada götürək, yoxsa məcazi mənada bir fikirləşək. Əlbəttə ki, həqiqi mənada böyük bir adadır, nəhəng adadır. Demək, bu informativ funksiya daşıyır. Elə? O zaman biz gəlin nəhəng sözünü məcazi mənada cümlədə işlədək. Misal üçün, deyərəm ki, mənim özümə məxsus arzularla dolu nəhəng bir dünyam var. Görürsünüz, nəhəng dünya, o burada mənim arzularıma dair nəhəng dünyam var. Bu məcazidir, belə bir şey yaza bilərik. Yəni, birinci boşluqda yazırıq ki, informativ funksiya daşıyır, ikinci boşluqda biz onu məcazi işlədirik. Bax, görək, bu kvadrat kimi olan işarədə nə verir? Dolğun məlumat. Dolğun məlumat. Məsələn, dolğun məlumat, təbii ki, bu məcazidə biz bunu nəyinəsə doldurmamışıq afetçini. Qab deyil, bir şey deyil. Deməli, onda bu hansı mənadadır? Bu, poetik funksiya daşıyır. Və indi gəlin, bunu informativ funksiyada işlədik. Hə, dolğu, dolğun, bugün üçün belə dəb halını almış bir şey dolğu ilə doldururlar. Nəsə, dərninə getməyək. Hə, nə bilim, misal üçün, onun dolğun dodaqları var. Onun dolğun yanaqları var. Yəni, belə bir şeylər yaza bilərik. Hə, nə bilim, belə kök insanlara da, hə, belə dolğun vücudu var. Bu, həqiqi də axı, hə, belə yaza bilərik. Sonra, o biri işarəyə baxaq, sonuncuya. Orada hansıdır? Hə, deyir ki, həmişəlik olaraq udub. Okyan adam deyir ki, nə bilim, heyvan deyir ki, nəyəsə uda. Okyan necə uda bilər? Təbii ki, bu da poetik funksiya daşıyır. Yazırıq poetik funksiya. İndi gəlin, udub sözünü həqiqi mənada işlədək. Bu da olsun informativ. Nə bilim, deyək ki, uşaq ağzındakı çörəyi uddu. Nə bilim, o yeməyini uddu. Belə, yəni həqiqi mənada işlətdik. Və beləcə bu sualı da cavablandırmış olduq. Nəhayət, sonuncu və 10-cu suala baxaq. 10-cu suala baxaq. Sualı izah edirəm, özüm də o bir səhifəyə vermişəm, mətnə baxıram. Hər nəsə. 10-cu suala baxaq. Deyir, mətnə əsasən sxemi tamamlayan fikirlər yazın. Atlantida haqqındakı ilk məlumatlara ziddiyyətli münasibət olmuşdur. Belə ki, bəli, Atlantida ilə bağlı ilk məlumatı biz gördük ki, Platon verib də. İndi ilk desək də, deməsək də, hər nəsə, mətnə görə Platon verib də bu məlumatı. O da şifahi eşitdiklərindən. Hə, Platonun da bu fikrinə müxtəlif münasibətlər var. Roma rəqəmi ilə ikinci yazılmış abzası oxsa, deməli, bəziləri Atlantidan ağır nəticələrə səbəb ola bilən fəlakətli təbiət hadisəsi nəticəsində məhv olması ilə bağlı Platonun görüşlər sistemini onun uydurması sayırlar. Amma bəziləri, məsələn, Donelli kimi, Scott Elliot kimi də, bunlar isə Platonun dediklərini təsdiqləyirlər. Düzdür, o zaman nə yazaq 10-cu sualda? Yazaq ki, bir tərəfdən bəziləri, yəni Atlantidanın mövcudluğu haqqında fikirləri uydurma sayırlar. Mətnində bu deyək, bax, göstərək də sizə bu məlumatı. Və bu isə, baxın, bəziləri Atlantidanın ağır nəticələrə səbəb ola biləcək fəlakətləri nəsə uydurma, bunu yazaq. Digərləri isə, yəni bəziləri isə, demək, Atlantidanın kim, o bəziləri kim, yəni Danielli, Scott Elliotdur. Bunlar isə Atlantidanın mövcudluğunu iddia edirlər, yəni Platonun dediklərini bir növ təsdiqləyirlər. Fikirlər müxtəlif oldu mu? Hə, yəni, bu formada yazarıq və beləcə mətnimizi bitirərik. Bu qədər. İzahı bəyəndinizsə, kanalıma abunə olmağı, videonu like etməyi unutmayın. Sağ olun, sağlıqla qalın.